Sağ ol. Sağ ol. Hoş geldin. Sakinlər dövlətimizin başçısına Quba Qonaqkənd avtomobil yolunun çəkilməsi ilə bağlı minnətdarlıqlarını bildirdilər. Allah sizden çok razı olsun ki bu kararı verdiniz. Ahali çok razıdır. Bu bölgede umumiyyətlə hem gaz var, hem ışık var, hem yollar çekilir. Ben size deyim ki ahali çok rahat. Bir de sizi bu qələbə münasibətini təbrikləmək istəyirəm. Sizdir, mən Twitter'da təbrikləmiş, ama biz görmedik. Çok büyük qələbə siz elde ediniz. Siz adınızı Qızıl Həriflərlə Azərbaycan tarixində yazdınız. Bunu heç yoxdur olmaz. Yani, Ulu Öndərin vəsiyyətini yerinə yetirdiniz. Ona görə də bu Quba cəmatı çox razıdır. Kifayət qədər son vaxtlar Qubada böyük işlər görülür. Bunlar hamısı sizin rəhbərliyiniz altında olur. Uzundan Mehriban xanım, mən özlərin minnətdarlığını bildirirəm. Humanitar sahədə gördüyü işlər kifayət qədərdir. Biz onun hamısını maraqlandırırıq, qədərə layiq hesab edirik. Ümumiyyətlə, prezident, vitse-prezident Azərbaycanda çox işlər görür. Elə bundan sonra da çox işlər görəcək. 200 ildə ilk dəfə olaraq Azərbaycan torpağını azad edir. Buna siz nail oldunuz, sizin siyasetiniz. Siz oğullar harcadan, bir ayın 24'üsün yaşınız olacak. Yaşım 6. üniversite, təbrik edin. Size can sağlığı, Mehriban Hanım, daim bir yerde olmağı, nevlerin toyunu görmeye arzu edin. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun, teşekkür ederim. Hürmetli prezidentimiz, Qonaqkənd torpağına hoş gelmişsiniz. Sağ ol. Bize bu güzel günleri, bu güzel hayatı, min illik tarixçiləri qaldırsalar, tarixləri varaqlasalar, belə gözəl devran, belə gözəl zaman, belə gözəl həyat olmayıb. Bunları bizə verən ulu öndərimiz Heydər Əliyevdir. Heydər bir günəşdir gəlib cihana, onun işığıdır düşüb hər yana. Eşq olsun, qəhrəmanlar ölkəsi Azərbaycana. 70-ci ildə ulu öndərimiz Quba rayonuna gələndə mən qarşılamışam, onu alqışını qazanmışam. İndi Allah qismətlə sizə də bu qismət olub mənə. Sağ ol. Müharibə başlarını 14 nəfər saldat göndərmişlər. 3 evlad, 11 nəvə. Qazısı da var, onların onun veteranı da var, bu cəbhədə olan da var. Bu körpülər ki salınıb. Bunları heç bir xəzinə əvəz edə bilməz. Bu çay, iki çay, sürüyünə qoyun aparıb, saysız hesabsız texnikalar batırıb, atla adam aparıb. Bu Qonaqkənd belə olmuyor. Bu həyat, bu sizin yorulmaz dahili siyaseti qarşısında əməli gəlir bu işlər. Var olun. Allah korusun sizi, Allah korusun o xalqını, vətənini, torpağını qoruyan insanları. İndi bir şey var, əgər icazə verərsiniz onu. Ali Başkomandan İlhamın gösterdiği hüneri halkın üreyindedir. Kazandığı her zefer halkın üreyindedir. Demir yumruk sındırdı düşmanların belini. Sevindirdi ülkesini, sevindirdi halkını. Kazandığı her zefer halkın üreyindedir. Aşık Vahid'in sesi heyran edir herkesi. 44 günün tentenesi halkın üreyindedir. Ordumuzun şöhreti, ordumuzun kudreti, ordumuzun hürmeti hem yerde hem göklerdedir. Sağ olsun ordumuz durur er kimi. Vətən keşiğinde şirinler kimi. Mən de öz sazımla bugün əsker kimi. Vətən yolunda hazıram bugün. Eşk olsun kahraman. Allah korusun sizi. Allah korusun halkımızı, milletimizi. Çok sağ olun. Çok sağ olun. Çok teşekkür ederim. Ben bildiğiniz gibi ilk defadır Qonaqkənddəyəm ama bu kent hakkında çok eşitmişim. Ve bilirim ki bu kentin Azerbaycan tarihinde çok büyük yeri var. Tarihi yerdir, tarihi yaşayış məskənidir və bilirəm ki, Qonaqkənd cəmaatı həmişə zəhmətkeş olub, həmişə mərd olub, həmişə Azərbaycan dövlətçilik keşiyində durub. Və onu da bilirəm ki, bu kəndin əsas problemi də yol problemidir. Və doğrudan da bu yolun çəkilməsi hesab edirəm ki, bu tarixi hadisə sayıla bilər. Və Quba rayonunda əhmiyyət baxımından bir xınalıq yoludur, bir də Qonaqkənd yoludur. Xınalıq yolu da keçilməz bir yol idi. Orada gedib çatmaq üçün saatlarla vaxt lazım idi və qış aylarında ümumiyyətcə təcrid edilmiş vəziyyətdə idi. Qonaqkənd də həmçinin.
Vahid müəllim də dəfələrdə bu məsələni qaldırmışdı. Və Quba ictimaiyyəti də və nəhayət biz buna nail olduq. İndi gəlmişəm Qubadan. Hardasa yarım saat. Düzdür, mən gələndə yollar açıq olur, açıq olur. Amma hər halda bir 40-45 dəqiqə. Biz 2 saatə gəlirdik. Əvvəllər. Bəli, 2 saat. Əvvəllər 2 saatə, özü də indi xəstəsi var, yaşlısı var. Kəndə yəni gəlmək, getmək buradan istehsal olunan məhsulları bazarlara çatdırmaq. Ona görə bu yolun çox böyük əhəmiyyəti var. Bir də ki, qaz da çəkildi. Artıq 2 ildir ki, qaz verilir, işıq da var, su da var. Artıq cəmaat vədir, cənab. Artıq evlər tikirlər burada. Bakıda yaşayanlar qaydalı. Yol boyunca mən gördüm, kəndlərdə yeni evlər tikilir və bura çox gözəl turizm zonasıdır. Bu yol olmadığı üçün bura turist də gəlmirdi. İndi əminəm ki, bu gözəl mənzərəli yerlərdə çox gözəl istirahat zonaları yaradılacaq. Otellər, ondan sonra ictimai yerlər. Yəni bu Qubanın bu hissəsi canlanacaq. Buna şübhəm yoxdur. Şimdi dirçəliş var, gəlib sağ olun, var olun. Yollardan sonra işlər də düzələcək. Çünki burada əsas indi cəmaatın dolanışığı, maldarlıqdır. Havası da təmizdir. Və sərindir bura. Siz baxdınız, yolda gələndə turizmlə əlaqədar obyektlər tikilir. Bəli, bəli, bəli. Bu imkan elə bir ildə əmələ gəlir faktik olaraq. Çox-çox adam gələcək, insanlar gələcəklər. O ki, qaldı Qarabağ müharibəsinə. Bəli, bu bizim hamımızın qələbəsidir. Hər bir Azərbaycan vətəndaşı öz əməyi ilə, öz işi ilə bu müqəddəs günü yaxınlaşdırırdı və biz Qarabağı ürəyimizdə saxlamışdıq bütün bu işğal dövründə və gənc nəsil elə yetişdi ki, Qarabağı görməyənlər getdilər, Qarabağı canı qanı baxasına azad etdilər. Tarixi ədaləti bərpa etdik, xalqımızın ləyaqətini bərpa etdik. İndi isə artıq yeni dövr başlayır. Quruculuq işləri həm Qarabağda, Zəngəzurda, eyni zamanda bizim son vaxtlar apardığımız işlər onu göstərir ki, hər hansı bir revanşist meyil olarsa, o dərhal yerində də onun məsələsi həll olunacaq. Çünki müxaribədən sonra bir neçə dəfə belə cəhdlər oldu Ermənistan tərəfindən və onun acı nəticələrini onlar özləri gördülər. Ona görə hələ ki, gec deyil, mən onlara artıq dəfələrlə müraciət edərək demişdim, bizim şərtlərimizi qəbul etmədilər. Yollarla, kommunikasiyalarla bağlı hər hansı bir qeyri-səmimi yanaşmaya son qoyulmalıdır. Və əgər belə olarsa, onda Cənubi Qafqazda bütün xalqlar sülh əminəmanlıq şəraitində yaşayacaq. Çünki biz istədiyimizə nail ola bilmişik. Bunu hər kəs gördü. Ermənistan da gördü, dünya da gördü. Heç kim bizi saxlaya bilmədi. Və müxaribə dövründə bizi saxlamaq istəyənlər olub, kifayət qədər güclü dairələr olub. Amma bizi dayandıra bilmədilər. Mən demişdim ki, bizə tarix versinlər, torpaqlarımızdan nə vaxt çıxır. O an biz dayanmağa hazırıq. Bugün də eyni sözü deyirəm. Amma deyirəm ki, bizə tarix versinlər, Zəngəzur koridoru, Zəngəzur dəhlizi nə vaxt açılacaq və belə olan halda heç bir problem olmayacaq. Ona görə hesab edirəm ki, həm Ermənistan rəhbərliyi, həm Ermənistan ictimaiyyəti, əhalisi bunu başa düşməlidir. Biz istədiyimizə nail oluruq, olmuşuq və olacaq. Yaxşı olar ki, konstruktiv şəkildə danışıqlar yolu ilə, qarşılıqlı anlaşma yolu ilə bu məsələ həll olunsun. Çünki 2-ci Qarabağ müharibəsi bütün dünyaya xalqımızın iradəsini, gücünü göstərdi və xalqımızın birliyini göstərdi. Yol boyunca gələndə gördüm şəhidlərin şəkilləri qurumu. Hər bir yerdə belə, hər bir istiqamətdə, mən də son vaxtlar Qarabağ bölgəsində tez-tez gedirəm, kəndlərdə şəhidlərin şəkilləri. Yəni, bütün Azərbaycan xalqı bu zəfəri əldə edir. Hər bir vətəndaş, hər bir rayon sakini, hər bir nümayəndə. Ona görə bu tarixi hadisədir və cəmi bir il keçib üstündən. Ona görə nə qədər böyük işlər görmüşük. Mən indi Qarabağ Zəngəzur bölgəsinə 10 dəfədən çox bəlkə də getmişəm, bəlkə də çox. Amma eyni zamanda Azərbaycanın
Qalan yerlərini də yaddan çıxartmıram. Sizə gəlmişəm bura. O gözəl bu hadisəni sizinlə qeyd edirik. Bu xainlər ki, o Azərbaycanı köyəyir. Xainlik nedir? Onları inşallah cəlil edəcək Allah. Allah'a səsə Allah. Allah korusun sizi. Allah korusun xalqımızı, vətənimizi, ölkəmizi. Çox sağ olun. Çox sağ olun. Mən sizə minnətdarım. Sizin bir kəlmə sözünüzün, sizin bir dəqiqə vaxtınızın, sizin bir dəqiqə attığın adımızı heç bir xəzinə onu ələ gedə bilməz. Bəli, bəli. Çox sağ olun. Allah korusun. Allah korusun. Çox sağ olun. Xatirə şəkili çəkdirək. Ulu Ömərin abidəsi önündə. Neçə yaşdır? 85. Maşallah. Cavan oğlan. Allah yaxşıdır. Bura belə kəfalı yerlərdir. Uzun ömürlər çox güzel. Çox. Bəli, var. Ben size minnettarım. Çok sağ olun. Yardım etsek bir şey bu adam yok. Beli buyur. Hayırlı dualar izleyer sizi. Hayırlı dualar izleyer sizi. Hatadan, beladan gizleyer sizi. Yollara göz dikip gözleyer sizi. Her ana, her bacı, her kız, her gelin. Gelin sağ salamat aydın gelin. Gedin çolgun kimi, gelin yaz kimi, çakın şimşek kimi, çalın saz kimi, kör oğlu balası, xan eyvaz kimi, yağı düşmənlərin bağrını delin, gedin sağ salamat qaydın gelin, kör olsun Əzrail görməsin sizi, saxlasın babanız İsmail sizi, qorusun Cənab-ı Cəbrail sizi, əli üstünüzdən çəkməsin əlin, gedin sağ salamat qaydın gelin inşallah, gedin sağ salamat qaydın gelin. Biz de salamat kalın. Sağ olun. Eldaş var kızıldan kıymetli, kız var oğuldan gayretli, il gelmese sahabetli, köylü nesil. Xeyirli, bərəkətli oğullu illər gəlsin xalqımıza. Sağ olun, çox sağ olun. Sizə can sağ olun. Bədəyimizin hamısı pis olunur, o dərəsində diqqət versin. Çox sağ olun, minnətdarım. Özür qoymuşum da, çox sağ olun. Yolunuz da çox olsun inşallah. Çox sağ olun. Sağ olun.